Salam dəyərli yoldaşlar. Keçən dərs biz kvant fars bölməsini müzakirə etmişdik. İndi isə onu gəlin biz praktik edək, yəni testə tətbiq edək. İlk olaraq baxırıq nəyə? Cümləyə. Jane, can you help me? I'm sorry, I have time. Time-ı gördüm. Time-ı gördümsə nə edəcəm? Biləcəm ki, time. Əslində qalanda bu biraz tricky sualdır. Times görsəm bu sayılandı. Amma time gördümsə bu sayılmır. Sayılmadığına görə nə edəcəm? Ancaq biz öyrənmişdik, sayılan tək və cəm simlərin işlərindən kvant farslar çıxacam. Few-nu çıxdım. F-few-nu da çıxdım. Some time, a little time və little time arasında qalacam və tərcümə edəcəm. Jane, sən mənə kömək edə bilərsən. Çox üzgünəm, mənim az vaxtım var. Deməli, biz bilirik ki, some-ın biraz mənasında işlədirik. A little-ın da biraz mənası var. Ona görə variantımız nə olacaq? Y variantı. Okay, indi keçirik nəyə? İkinciyə. Alright. There is light in the room. I hardly see anything. I hardly biz bildiyimizə görə inkarlıq bildirir. Deyir ki, mən heç nə görə bilmirəm. Heç nə görə bilmirəmsə, baxacam ismimə. Light nədir? Mən sizə demişdim, sayılmayan isimləri mütləq şəkildə bu dərsdə təkrarlamağınız lazımdır. Bu, sayılmayan isimdir. Sayılmayan isimdirsə, biz artıq yalnız sayılan isimli olanlar, dediyim kimi, çıxacağımıza görə if-you gedər, few gedər, many gedər. Nə variantımız qalacaq? 3 və 4. Cavab C variantı. Okay. Let's see another one. Alright. Baxıraq buna. There are problems between us. Heç burada tərcüməyə belə ehtiyac yoxdur. Problems-ı gördüm. Problems-ı gördümsə, sondakı S-i də gördüm. Əksər hallarda sonunda S olan isimlərimiz sayılan cəm isim olur. Problemlər deyirik, sayılandı. Sayılan olduğu üçün, deməli, a little sifət kimi balaca mənasında işlənə bilər, amma sayılan tək isimdən işlənməlidir. A little-ə çıxdım. Çünki həmçində cəmdir və burada kvant fars dərsində görə mənası da uzlaşmaz. A little-ın nəyi yoxdur? A little-ın bizdə of-u yoxdur. Sonra... problem sözü dediyim kimi sayılan olduğu üçün maçıda çıxacağım. Həmçinin tərcümə edirəm. Bizim aramızda biraz problemlər var. Yəni, balaca problemlər balaca mənasında işlədə bilməyəcəyimə görə little-da çıxacağım. Cavab olacaq B variantı. Okay. Keçdi. Okay. Dördüncü suala baxaq. Dördüncü sualda bizə nə deyir? Listen, I'm going to give you... Listen carefully, I'm going to give you advice. Advice-ı biz baxırıq, bilirik ki, nədir? Sayılandı, sayılmayandı. Biz bilirik ki, sayılmayandı. Ümumiyyətlə, yadda saxlayın. Nöqtə-nöqtədən sonraki ismə baxmalıyıq mütləq şəkildə. Və bilirik ki, sayılmayandısa, if-you-nu çıxacam, few-nu çıxacam, many-nu çıxacam. Çünki biz əzbərləmişik. Bunlar yalnız sayılan cəm simdən işlənir. Həmçinin several-da sayılan cəmdən işləndiyinə görə bunlar çox yadda qalır. Amma C variantındakı several biraz yaddan çıxan nüansdır, ona görə yadda saxlayın. Həmçinin təkrar olsun, keçən dərsdə də bildirmişdim. Several nə ilə işləndi? Sayılan cəm simlən. Okay, ona görə variantımız olacaq bizdə D variantı, a little, çünki sayılmayandan işlənir. Keçdik. Keçdik 5-ə. Eleanor gets of letters, but Visalia gets only. Bizim burada açar sözümüz nədir sizcə? Mən tapdım. Olacaq burada nə? Only. Biz öyrənmişik. Only ilə nə olacaq? A little, a few, düzdür. Deməli, article yoxdur, little yoxdur. Və baxacam. Letters sözü sayılan cəmdir. Deməli, mən sayılmayanı çıxıram. A little-ı çıxıram. Əvvələ baxıram. Sayılan cəm olduğu üçün a lot of da olar, hələ ki, amma much olmaz. Much sayılmayan isimdən işləndiyinə görə çıxacam. Qalır variantımız nə? C variantı. Elot-u görüb çaşmayaq. Elot-un burada of-u olduğuna görə biz düzgün variant kimi götürəcəyik. 6-cı sualda nə olacaq? Yenə tərcümə. Bayaq yadımıza düşür ki, bundan əvvəlki videoda mən eyni bu tipdə cümləni sizə tərcümə eləmişdim. Eyni sözdür. Baxın, Elsa is always alone. Alone nədir? Yalqızdır, təkdir. Özünü tənha hiss edir. Tənha hiss edirsə, tənha hiss etdiyinə görə, mən bilirəm ki, bunun dostu azdır, hətta çox azdır və o çox azdır deyən narazıdır. Ona görə mən ya götürəcəm if you, ya da götürəcəm a little və görürəm ki, friends sözü sayılan olduğu üçün a little-ı çıxdım, much-ı çıxdım, many-ni çıxdım, məna uzlaşmır many-də. Little, much da sayılmayan olduğuna görə uzlaşmır. Cavabım qalacaq burada nə? Few friends. Okay. Sonra növbəti sualımız. 7-ci sual.
7-ci sualda nə edirik? Okey, keçirik 7-ci suala. Baxırıq cümləmizə ki, ismə baxmalıyıq. Homework-ü gördüm, sayılır yoxsa sayılmır? Biz bildiyimizə görə homework də sayılmır, housework də sayılmır. Ona görə sayılanlar çıxacam. Avtomatik olaraq mini gedər, few gedər, həmçinin too few da gedər. Lot of'un nəyə çatmır sizcə? Düşünək, nə ola bilər, nəyə çatmır? Burada bir problem var. Nə olacaq? Ümid edirəm ki, bilirik. Ya, lot of olmalıdır ya da lots of olmalıdır. Bu versiya ingilis dilində yoxdur və düzgün deyil. Cavabım olacaq B variantı. Bir də bir nüansı sizə bildirmək istəyirəm. Biz növbəti keçən qaydada soyla işlənən sözlər demişdik, düzdür. Eyni qaydaya veri də aiddir, to da aiddir. Bunlar üçü də yalnız və yalnız işlənəcək many ilə, much ilə, few ilə və little ilə. Bunların artikıllı versiyalarını, yəni few, little ilə işlənməz. Bunu xatırladım, ona görə qeyd etməyiniz tövsiyə olunur. Keçdik, hələ 8-də burada qalaq. Okay, people can say that they always tell the truth. Okay, baxıram. Hələ ki, tərcümə etmirəm. Hələ ki, biz qrammatik yönümlü baxaq. Baxdım ismimi. İsmim nədir? Sayılan cəmdir. Sayılan cəm olduğu üçün. Little getdim. Bayaq dediyim naz. Lot of da getdi. Bu versiya düzdür sizcə? Düz deyil. Niyə? Ya artikl olmayacaq, ya yəni lots of olacaq, ya da düz versiyasını yazıram. Lot of olacaq. Ona görə bu da səhvdir. Həmçinin biz pitch tərcümə ehtiyac yoxdur gördüyünüz kimi. Little da olmaz. Çünki balaca xalq deyə bilmərəm, insanlar deyə bilmərəm. Cavabım qalır nə? Y variantı. Okey. Keçdik. 8-ci sualda. Dediyimizə görə keçək 9-a. Okey. 9-da bizə nə deyir? Please, can you give me chocolate cake you cooked yesterday? Yenə hələ ki tərcümə etmirik. Baxırıq nəyə? Chocolate sayılır yoxsa sayılmır? Ümumiyyətlə, süd məmulatları uşaqlar sayılmır. Onu nəzərə alaraqdan özüyyət çəkib yadınızda hamısını söz kimi əzbərləməyin. Chocolate-dir, cheese-dir. Ümumiyyətlə, milk, içkilər olsun, bunlar heç biri sayılmır. Və görəm ki, sayılmayandı. Eyni qayda, many getdi, few, a few getdi. Avtomatik olaraq, dediyim kimi, several biraz incə nüanslı, yadımızdan çıxır, çıxmasın. Several da bu digərləri kimi sayılan cəmsindən işlənəcək. Nə oldu variantım? D variantı. Okey, keçdik 10-cu suala. 10-cu sualda, okey, tərcümədən gördüyümüz kimi, yenə, heç mən gözüm tərcüməyə qaçıram, amma qrammatika cəhətdən də görəcəm. What a uşaqlar, sayılmır. Dediyim kimi, içkilər sayılmır, su, məhlullar ümumiyyətlə sayılmır. Sayılmadığına görə nə edirəm? Few sayılan, a few sayılan, many sayılan. A lot of nəyə yoxdur? Artıq neçənci dəfədir biz bunu deyirik. Lap burada, a lot of olsa belə düz deyil. Niyə düz deyil? Çünki normalda bilirik ki, kaktusların suya çox ehtiyacı olmur. Ona görə lap of olsa belə bu sual tərcüməyə görə səhv olacaq. Ümumiyyətlə, yadda saxlayın ki, bəzən elə variantlar, məsələn, mən olsam, burada sizin üçün rahat yazıblar, mən olsam burada D variantında bu variantı yazaram. Yəni, çaşdıra bilər. Ona görə diqqətli olun. Bəzən ola bilər, məsələn, 3 variantı çıxarıq, 2 variantımız qalar. Ona görə artıq avtomatik tərcümə etməliyik. İndi burada dediyim kimi, lap a lot of olsa belə biz tərcümə eləməliyik və ona uyğun olaraq da bizim variantımız nə olacaq? B variantı. Əla, keçək. Okey, 11-ci suala baxaq. We haven't got butter in the refrigerator. Okey, yenə baxıram nəyə? Butter-yə. Butter-yə baxıramsa bilməliyəm ki, bu sayılmır. Süd məhsulları sayılmır dediyim kimi. Many-ni çıxaram, few-nu çıxaram, a lot-u çıxaram, of-u çatmır. Qalaram iki variant arasında və mən xatırlayıram ki, əgər əvvəlki videoma baxmışsınızsa, mən Sam-ın yanında belə bir şey yazmışam. Əksər hallarda Sam təsdiq cümləsində işlənir və biz burada notu görürük. Yəni, notun qısaldılmış versiyasını bilirik də budur. Okey, ona görə biz avtomatik bunu səhv götürdüyümüzə görə cavabım olacaq nə? Cavab olacaq D variantı. Və növbəti olaraq, bu çox gözəl sualdır. Bu artıq nə istəyir? Diqqət istəyir və qaydanı əzbər istəyir. Okey. Baxıram burada nəyə? People. Sayılandı, cəmdi. Nə edəcəm? Avtomatik sayılmayanlara çıxacam. Yəni, çox şagirdim belə tip suallardan qorxur, amma ki, mən deyərdim ki, çox rahatdır.
Pippa sayılacağım olduğu için mən maça çıxacağım. Elitalı çıxacağım. Və nə olacaq? A lot of, many və a few. Bir də çox hallarda uşaqlar bunu qarışdırır. A few-nun e-sinə baxıb aldanmayın dediyim kimi. A few sadəcə few ilə mənası fərqlənsin deyə var. Yəni few çox az olduğu halda və sənin çox ehtiyacın var ona, ona görə işlənir. Amma a few-dur ki, azdır və sən bundan kifayətlənirsən. Yəni problem deyil sənin üçün, amma few olsa sənin üçün problemdir. Yəni daha çoxuna ehtiyacın var deməkdir. Ona görə özümüzü çaşdırmayaq. Yəni bu tipdə suallarda şagird qaydanı bildiyi halda beyni çaşır ki, a artikl hara, cəm isim hara bunun kimi, people kimi. Yəni diqqətli olaq. Last, not last, 13-dür hələ. Keçək hələ. Elə bildim ki, 20-ci sualdır. Okay. Mommy, there is milk in the glass. Can I drink it? Gördüm milki. Sayılmır. Sayılmırsa nə edəcəm? Few-nu çıxacağam. Fever-ı çıxacağam. Çünki həmçinin fever da few-nun bildiyimiz kimi müqayisə dərəcəsidir. Səhvdir. Sayılan olduğuna görə səhvdir. Çünki bu sayılmır. Həmçinin menin də çıxacağam. Menin də çıxdım. Okay. İndi burada çox gözəl nüans var. Bu sualı çox bəyəndim. İki variant arasında qalıram. Həmçinin iki variant da doğrudur əslində. Qrammatik cəhətdən. Keçirəm artıq tərcüməyə. Anasına müraciət edir ki, deyir ki, stəkanda biraz süd var, onlar onu içim. Əgər məntiqi olaraq stəkanda gördüyümüz kimi süd yoxdursa, mən onu niyə içim? Yəni, biraz logical olmadığına görə mən onu çıxacağım, amma buna aid bir qayda deyəcəm sizə. Variantım olacaq C variantı. Ümumiyyətlə, əksər variantlar çox nadir hallarda düşür no, amma yenə də qeyd edək. No-dan sonra no çox hər tərəflidir. Mən buna ad qoymuşam, no çox üzlüdür, yəni istənilən isimdən işlənir. Yəni, sayılan tək də görsəm, sayılan tək də görsəm, sayılan cəm də görsəm, həmçinin sayılmayan da görsəm, nədir? Hamısı okeydir, yəni gördüm düzdür. Amma nə lazımdır? Həmçinin bizim tərcüməmiz lazımdır. Bir də biz onu yadda saxlayaq ki, inkar cümləsində işlənməz. Nida da qoyuram ki, biz bunu unutmayaq. Mütləq şəkildə diqqətli olaq. Okay. Keçək 14-də. I've brought flowers gördüm, düzdür. Sayılandı, sayılmayandı. Avtomatik biz bilirik ki, cümləmizin, sözümüzün sonunda S varsa bu cəmdir. Cəm olduğuna görə sayılmayan çıxdı. Such few deyiləmişik. Xatırlayırsınız, mən sizə belə bir şey demişdim növbəti bundan əvvəlki qaydada deməmişdim. Avtomatik bu da çıxır. Həmçinin nə demişdim? Saçla işlənənlər hansılar idi? Gəlin, yenə təkrar edək. Saçla işlənəcək balaca mənasında little, a little sifət kimi balaca və balaca mənasında necə olacaq? Xatırlayaq. Sayılan yoxsa sayılmayan? Əlbəttə ki, sayılan. Sayılan isim olacaq. Və fikir verəcəm, artikl varsa sayılan təkdir, artikl yoxdursa sayılan cəmdir. Sonra saçına nə olacaq? A lot of. Okay. Və bu qaydanın içərisində mən few görürəm. Həmçinin nə demişdim? Saçla nə few olar, nə dediyim kimi match olar, nə many olar. Nə demişdim? Demişdim ki, saç many ilə saç match nədir? Saçmadır. Yəni, olmaz. Okay, 15-də bizə nə deyir? Deyir ki, we can miss the plane and we have. Miss nədir? Burada tərcümə lazımdır həm də. Çünki belə baxdığıma görə, əksər bütün variantlarımız doğrudur. Bütün variantlarımız doğrudursa, nə lazımdır bizə? Tərcümə lazımdır. Miss nədir burada? Biz təyyarəni qaçıra bilərik. Təyyarəni qaçıra biləriksə, sizcə bizim vaxtımız çoxdur yoxsa azdır? Düşüncə, yəni necə deyim, məntiqi olaraq bilirik ki, vaxtımız azdır. Maça çıxdım, çünki çox vaxt olmaz. A lot of-u da çıxdım, çünki bu da yenə çox vaxt mənasında. Yəni, a lot of-la maç sinonimdirlər, olmaz. Alright, ona görə variantım nə olacaq? 2 və 3. Az vaxtımız var, az mənasında. Only a little, bir də little olacaq. Yəni, variantım nə olacaq? A variantı. Növbəti. Okay, baxırıq 16-cı suala. Bu artıq getdikcə mücərrətləşir. Sualdan sonra biz öyrənmişik, maçın gəlmək hələ ki doğrudur. Maçdan sonra bizim ümumiyyətlə sayılan isim gəlməz, çıxdıq. Sualdan sonra meninin gəlməsi doğrudur. Sayılan cəm gəlib, okay, düzdür. A lots of, nə demişəm, ya artikl olacaq,
ya da S olacaq. İkisi bir arada olmaz. Yəni bunun E-sini silirəm ya da S-ini silməliyəm. Ona görə bu səhvdir. Getdim. Yəni bunu çıxdıq. 2-ni götürdük. 3-ü çıxdıq. Too many bu da düzdür. Too many işləmək düzdür. Amma time dəfə mənasında sonunda S istəyərdi. Ona görə səhvdir. 2, bir də olacaq cavabımız 5. Too ilə matchin işləməyə doğrudur. Matchdan sonra da matchdan sonra da money-nin işləməyə doğrudur ki, bilir ki, money sayılmır. Amma burada ağlıma bir sual gəldi. Too much dollars gördümsə, məsələn, düşünə bilər ki, pul sayılmır da. Necə olur mənimə? Dollar sayılır. Bəli, pul vahidləri sayılır, amma pul sözünün özü sayılmır. Misal üçün, nəqliyyat sözü elədi. Traffic sayılmır, amma ona aid olan maşın, car, bus, train, plane bunlar sayılır. Okey. Və sayıldığına görə, görürəm ki, bu sonunda S var. S olduğu üçün maç yerinə nə olmalıdır? Ya too many olar, ya da too few olar, yoldaşlar. Əla, yaxşı gedirik. Keçək 17-yə. Most of the town is modern. Məncə burada artıq tərcümə lazımdır. There are old buildings. Yaxşı. Hələ ki, tərcüməyə keçməyək. Buildings-i gördüm. Sayılan cəmdir. Sayılan cəmdirsə, elotun ofu yoxdur. Little səhvdir, much səhvdir. Aha, bax, bayaq dediyim, əvvəllərdə dedim ki, tərcümə bəzən lazımdır. Bunu tərcümə eləməliyəm. Şəhərin əksəriyyəti müasirdir. Şəhərin əksəriyyəti müasirdirsə, nə edəcəm? Bilməliyəm ki, köhnə binaların olması sizcə çox olar, yoxsa az olar? Müasir olduğuna görə az olmalıdır. Məntiqi sualdır, cavab olacaq A variantı. Sonra 18. Məncə bu rahat olacaq bizim üçün. Lessons-ı gördüm, sayılan cəmdir. Lot çıxdı, little çıxdı, much çıxdı. Okey, bunu yadda saxlayaq ki, sual sözü olaraq ya how many var quantifierslardan, ya da nə var? How much var. Ona görə few burada olmadı, ona görə how few doğru deyil. Sayı soruşur, nə qədə deyir sizin birinci gün dərsiniz var? Cavab olacaq Y variantı. Okey. Keçdik 19-a. 19 çox gözəl sualdır. Okey. Little orange juice. Little bilirəm ki, sayılmayanla işlənir quantifiers olaraq. Sayılmır juice, şirə deməkdir, sayılmır düzdür. Only a little women. Bəli, bura kimi düzdür. Bunu görüb ardını düz götürməyin. Diqqətli olun. Çünki bu diqqət tələb eləyir. Ümumiyyətlə, elite, lap balaca mənasında belə olsa, tutaq ki, bu olardı. Yenə də only daha çox mən görmüşəm ki, sayılmayan isimdən işlənir elite-ləndən. Ona görə mən bunu çıxacam. Only a few flower da səhvdir. Flower sayılmır. Bu da səhvdir. Very little flower. Bəli, very ilə biz bilirik ki, very ilə nə işlənirdir? Little, few, much and many. Ona görə bu düzdür və sayılmayan olmağı da düzdür. 4-ü də götürdüm. Very few money. Bəli, bu da bunun kimi. Very few-nun işləməyi doğrudur, amma ki, money olmaz. Onun yerinə tutaq ki, manat yazsaydım, bəlkə doğru olardı. Variantım olacaq 1 və 4. Okay, və last one. Okay. Məncə bu sualı izah etməyək. Komentlərə zəhmət olmasa yazarsınız, hər birinə baxıb sizə doğru və yaxud da yanlış olduğunu bildirəcəm. İnanıram ki, sizə bir kömək dəydi. Hər birinizə uğurlar. Bir daha çox sağ olun.